Kriminal aləmdə Lotu Quli ləqəbi ilə tanınan Nadir Səlifov Türkiyədə qətllə yetirilib. O Antaliyada şamətli zaman yaxınları tərəfindən suiqəstə məruz qalıb. Lotu Qulinin başından 4 güllə yarası aldığı bildirilir. O xəstəxanaya çatdırılsa da həyatını xilas etməyə mümkün olmayıb. İlkin məlumata görə onu öldürən şəxs də yaralanıb və hadisə yerindən qaçmağa müvəffəq olub. Ancaq cinayətkar Antaliya-Dənizli yolunda polislər tərəfindən saxlanılıb. Qatilin kimliyi ilə bağlı rəsmi məlumat olmasa da, Musavat.com-un yaydığı xəbərdə bildirilir ki, bu şəxs Qulinin öz yaxınlığındakı adam, Xan Əhmədlinski ləqəbli kriminal avtoritetdir. Xan son zamanlar Qulinin öz təşəbbüsü ilə onun yaxın əhatəsinə daxil olub.